Sabahınız xeyir, hörmətli tamaşaçılar. Aktual Həyat Verilişi efirdədir. Bugün biz yerli turizm haqqında söhbət aparacağıq. Bizim bugünkü qonağımız səyyah, bloger Gülgün Ənvərlidir. Xoş gəldiniz Gülgün xanım. Xoş gördük. Hər vaxtınız xeyir olsun Könül xanım. Səyahətdə sizi daha çox nə cəlb edir? Səyahətdə insan azad ruhlu olur, özü olur. Hər çıxılmaz, yəni situasiya olarsa və oradan çıxmaq üçün özü anidən qərar vermək, necə deyirlər, məcburiyyətində qalır və o qərar onu dəyişir. Yəni daha elə da bir güclü hə, daha da güclüdür, motivasiya edir və özgüvənini artırır, bəli. İlk səyahət etdiyiniz yeri xatırlayırsınızmı? İlk səyahət elədiyim yer əslində yəni Xaçmaz rayonu olubdu, yəni bu mənim uşaqlıqda olan yəni səyahətimdir. Amma özüm yəni dərk eləyib səyahətə başlayanda Qəbələyə getmişəm. Niyə seçiminiz ilk Qəbələ oldu? Nədənsə Qəbələni, yəni o dövrdə mən Bakıya, yəni müasirinə görə daha çox oxşadırdım. Yəni həyat tərzi maraqlı gəlmişdi. Dedim müasir şəhərdir, gedim görüm, yəni çox sıxılmaram. Amma gedib orada fərqli mənzərə ilə, təbiəti ilə, kəndləri ilə rastlaşandan sonra düşündüm ki, yəni Qəbələni başqa yəni tərəflərdən də görüb kəşf etmək lazımdır. Siz belə deyək də Qəbələni ilk seçdiniz ki, müasirdir, Bakıdakı həyat tərziniz daha yaxındır, sizə daha rahat olar. Hə, bəs ucqar kəndlərə, dağlara Ucqar kəndləri isə yəni oxuduqca, araşdırdıqca, yəni səyahət eləməmişdən öncə həmişə araşdıram ki, hansı regionda olmamışam. Əgər bu regionda olmuşamsa, onun hansı kəndlərinə getməmişəm, orada həyat necədir, yəni insanın bir araşdırma aparmaq lazımdır. Mənim də getmək istədiyim yer həmişə getmək istəyirdim, yəni Xınalığa. Daim, yəni cəlb eləmişdi mən oranın kənd həyatı, oradakı olan əhali, uşaqlar, onların yəni məktəb həyatı necədir, həyat tərzi necədir. Və elə oldu ki, o zirvəyə getmək istəyimlə oxunalığa olan istəyimi birləşdirdim. Dedim ki, əgər mənim bu 2021-ci ildə hədəfim Azərbaycanın ucqar nöqtələrinə, yəni zirvələrinə getməkdirsə, dağ zirvələrinə. İlk niyədə ki, şəhidlərimizin yəni ruhuna xatir simvolik olaraq quraşdırılan zirvəyə niyə getməyim. Bəs Xınalığa getdiniz. Gözləntiniz özünü doğrultdu mu? Bəli. Çünki Xınalıq çoxumuz üçün əsrarəngiz, mifik bir məkandır. Və biz fotolarını izləyəndə sanki başqa bir aləmə düşmüş kimi oluruq. Maraqlıdır, bax, sizdə də yəqin ki, belə bir təəssürat var idi getməmişdən əvvəl. Getdiniz və təsəvvürünüzdə bir dəyişiklik baş verdi mi? Yəni, gözlədiyinizi gördünüz mü? Hə, bəzi gözlədiklərimi gördüm düzü. Yəni, ora maşından inən məhz insanda bir abu hava yaranır. Yəni, hər tərəfi dağlarla əhatə olunmuş yer və nağla düşmüş kimi olursunuz. Nağla düşmüş kimi insan özünü hiss eləyir və həmişə də yəni mən təsəvvür edirdim ki, gedəcəm, düşən kimi də ancaq uşaqları görəcəm də. Yəni düzü elə də oldu. Yəni gedib maşını saxlayanda orada yaşayan uşaqlar insana yəni doğru qaçıb gəlirdilər. Bəlkə də turistlərə çox alışıqdılar. Hə, bəlkə də yəni onların hər həftə yəni gözləntisi olur ki, kimsə gələcəkdi ora. Adətən həftə sonu hamı o əraziyə yəni tur təşkil eləyir. Çox gözəl. İnsanları olduqca yəni o ərazidə çox mehriban idilər. Yəni həqiqətən. Bilmirəm qənaətimdə doğruyammı, haqlıyammı yoxsa yox, siz daha yaxşı bilərsiniz, çünki məndən çox gəzibsiniz. Mənə elə gəlir ki, hansı bölgəmizdə, hansı şəhərimizdə turizm daha çox inkişaf edibsə, o yerin sakinləri turistlərlə daha rahat ünsiyyət qura bilirlər və turistlərə daha alışıqdılar. Misal üçün, biz çəkilişlər vaxtı Şəkidə olanda oradakı insanlar o qədər bizi rahatlıqla qarşılayırdılar, istiqamət verirdilər, məlumatlıydılar və yerli cəmat bilir ki, gələn insana hansı bölgələr lazımdır, bəri başdan artıq məlumat verirlər, istiqamətləndirirlər. Doğrudur mu bu? Hə, bəli, yəni bizim getdiyim, yəni bu son dövrdə adətən rayonlarımızın kənd yerlərinə gedirəm, yəni kəndlərinə gedirəm də və hər bölgənin necə deyirlər, insanları çox yaxşı, yəni yardımsevər, kömək edirlər. Çünki getdiyimizdə insan istərsəməz, yəni çətinliklərlə rastlaşırıq da, istər dağlıq ərazi olsun. Orada bilirik ki, yəni hamam, sanitar qoşağı tapmaq yəni mümkün deyil də. İnsanlar öz yaşadığı yerlərdə yəni kömək eləməyə çalışırlar. Soyuq havadırsa, yəni çaya qonaq eləyirlər. Getdiyimiz ərazidə yəni lazımsa, yəni yeməklə belə yəni təmin eləyirlər. Yəni ən son qonaq dəvət eləyirlər. Və Cənub bölgəsinə gedəndə də elə olmuşdu. Yəni biz gedib xüsusilə Cənubda biraz yəni turizmimiz çox inkişaf eləməyibdi. Nə məndir? Yəni ora diqqətdən kənar qalıb da. Şimal tərəfdən fərqlənir biraz. Yəni orada yaşamağa yer mütləqi yəni bir kənd evində qalmalısan. Çünki otel falan yəni təbiət istəyirsənsə yəni sənə əl vermir oteldə falan qalmaq. Yəni ona görə də biz xüsusilə kənd evini seçdik ki,
gedək kənd evində qalaq, kənd yeməklərindən yeyək, o ərazinin spesifik yeməklərindən. İllər əvvəl təxminən 2003-2004-cü ildə səyahətlə bağlı bir veriliş hazırlayırdım və o verilişə görə Azərbaycan bölgələrini gəzməli olurduq. Biz də əgər gecə qalırdıqsa, orada infrastruktur olmadığına görə, otel olmadığına görə məcburən kənd sakinlərinin evində gecələməli olurduq, çəkiliş qrupu ilə bir yerdə. O qədər isti qarşılayırdılar ki, yəni nə var idisə əllərində ən yaxşı azüqə, ən yaxşı yemək süfrəyə düzürdülər və insan oralardan ayrılmaq istəmir. Yola salanda da bir başqa təntənəli şəkildə bizi yola salırdılar. Yəni ona görə mənim üçün də kənd həyatı həmişə maraqlıdır, amma bildiyim qədərincə çox çətinlikləri var. Yəni biz şəhərdə isti susa yoxsa o qədər alışmışıq, hər şey səliqəli olsun, rahat olsun. Ora gedirik, səyahət edirik, amma bir neçə gün sonra oradakı infrastrukturun olmamağı insanda bəzi çətinliklər yaradır. Bilmirəm, siz də qarşılaşırsınızmı bununla? Bəli, qarşılaşırıq. Yəni əvvəllər fikirləşirdim ki, hər hansı bir rayona gedərəm, mən orada maksimum 2 gün qalaram da. Yəni sonra mənim üçün maraqsız olar. Amma son dövrdə təbiətdə olmağım, yəni mən daha çox vadədir ki, gedəm elə həftələrlə qalam. Ancaq qala bilirsinizmi həftələrlə? Yəni ən maksimum yəni bir həftə qalmışam elə ki. Ucqar rayonlarımızda qalmaq, kəndlərimizdə qalmaq yəni biraz çətinləşir. Mənim yadımdadır biz payız aylarında çəkilişə gedəndə asfalt olmadığına görə palçıqda çox olurduq. Dəfələrlə olub ki, çəkiliş heyətindən bir yerdə yıxılmışıq, mən yıxılmışam, operator yıxılıbdı. Elə çətinliklərimiz olurdu. Hətta bir dəfə az qaldı kamera zədələnsin. Ona görə yəni infrastruktur qurulsa orada yerli turizm çox yaxşı inkişaf edər. Orada o şəraitin olmamağı, yəni uzun müddət orada qalmağa problem yaradır. Qalmaq istəyirsiniz, insanları mehribandır, təbiəti gözəldir. Xüsusi bir nəsə alıb yeməyə də ehtiyac yoxdur. Misal üçün biz Daşkəsənin Zurnabad kəndində çəkilişdə olmuşduq. Elə hər küçədə belə deyə bilərik, hər məhəllədə təndir bişirirdilər günorta vaxtı. Uşaqlar da yığılırlar təndirin başına, təndir çörəyinin içinə isti-isti, nəhrə yağından, pendirdən, buterbrot kimi düzəldirlər və uşaqlara verir. Bu onların günorta naharı olur, biz də elə qidalanırdıq. Yəni o qədər sadə, o qədər rahat həyatları var ki, çox lüksdən uzaq. Amma bizə daha çətin gəlir. Bəli, çünki biz çoxu görmüşük deyə aza qane ola bilmirik, amma onlar az olandan daha çox xoşbəxt ola bilirlər. Bəli, yəni o amma yəni kənd yerinə gedəndə mən adətən yəni Bakıdakı həyat tərzimi kənara qoyuram da. Yəni çalışıram ki, heç bir kapriz olmasın. Yəni o düşdüyüm mühitə alışım. Və bu daha yəni asan olur. Nəinki sənin Bakını düşünüb burada olanla olsan, yəni həmin turun yəni necə deyim özün özəlinə yəni məhv eləmiş olursan yəni o turu. Başqa hansı çətinlikləriniz olur səyahət etdiyiniz zaman? Məsələn, ən çox çətinliklər son dövrdə düzdür. Yəni turizm agentliyi yəni cəhd edir ki, düzəltsin. Yəni bir çox irəliləyişlər var o sahədə. Məsələn, istənilən bir dağ şəlaləsinə gedirsənsə və yaxud da ki, hansısa bir dağ gölünü görməyə gedirsənsə və adi insan da yəni onu gedib görmək istəyir, heç turist olmasın, sadəcə yəni Azərbaycanı gəzmək istəyir və o getdiyində yürüş üçün olan, yəni necə deyərlər, işarələr, yəni bunlar yoxdur. Yəni kimnəsə gərək yerli əhalidən olsa, yerli sakin soruşasan gedəsə. Amma hə, lövhələr vurursa, göstərsə ki, yəni bu istiqamətdən sağa getdin, sola getdin görəcəksən, yəni bu daha yaxşı olar. Yəni ən son dövrdə bunu ancaq Qusarda Laza Kuzun yolunda eləyiblər. Bir də İsmailda Qaranohur gölünə gedən istiqamətdə bu lövhələri görmək olar ki, işarələr səni istiqamətləndirir. Bizim o qədər gözəl, yəni regionlarımız var və orada təbiəti gözəldir. Yəni insanların bilmədiyi o qədər şəlalələr, necə deyərlər, görürük fotoları var və abidələri belə, yəni heç bir şey Mədəniyyət və Turizm Nazirliyindən heç bir şey yaradılmayıb da. Mən ən sentyabr ayında özüm araşdırıb getmişdim Qəbələyə, Həzrə kəndinə gedib Həzrə türbələrini görməyə və onu mən ancaq yəni yerli sakinlərdən soruşub elə tapmışdım. Qaranlığa qaldığınız olubmu? Deyək ki, meşədəsiniz, yaxud ucqar bir yerdəsiniz və qorxursunuz. Qırıç şəlaləsindən gedib qayıdanda, yəni həqiqətən yollar çox buzluydu. Biz ora yəni yolsuzluq maşınları ilə getmişdik. Qayıdanda öz necə deyirlər, maşınımıza minmək istədik və gəldik gördük ki, biz gəlib çatana kimi maşın sağ olsun da, yəni qəza törədibdi, minə bilmədik. Biz və həmin kənddə düz 3 saat qalmışıq axşam qaranlıqda və sonunda dedim ki, ən yaxşı çıxış yolu başqa maşın yəni ayarlayıb gələnə kimi gedə bir kənd evində oturaq. Və necə olur Gülüngün xanım, maraqlıdır. O da tanımadığınız bir qapını döyürsünüz və qapını eviyyəsi açır. Nə deyirsiniz?
Dedim, axşamınız xeyir, bəs bizim maşınımız xarab olub anidən. Yəni, belə bir situasiya ilə rastlaşmışıq. Yəni, çöldə də hava çox soyuqdur. Getdikcə qar yəni, şiddətli yağmağa başlamışdı. Və bizə bir saat, saat yarım yəni, oturub isinişməyə yer lazımdı. Hə, bizi qonaq eləyə bilərsinizmi? O da dedi, hə, gəlin. Hə, biraz düşündükdən sonra dedi ki, gəlin oturun, sağ olsun bizi Niyə qarşıla. Niyə düşündü sizcə, say çoxluğuna görə? Ya, bəlkə də, nəm, sayın çoxluğuna görə olubdur. Yəni, insan qınamalı da deyil, çünki kənddə gedirik elə, düşmüşük yola gedirik, bir dənə ev gördük, işıq yanan, onun ev olduğu bir üçün. Bir anlıq ev sahibinin yerinə də özümüzü qoya bilərik. Gecə vaxtı qapımız döyülür, qapını açırıq, qəşəb bir xanım qarşımızdadır və deyir, 18 nəfərik, onlar 18 nəfər, 2 saat sizin evinizdə oturaq. Hər halda yəqin ki, reaksiyası normaldır, ya biz belə bir reaksiya edirik. Normal qarşıladı, yəni sonra sağ olsun, yəni sizin sözünüzə qüvvət, yəni gətirdilər ev sahibi də, yəni çay verdi, süfrə açdı bizim üçün. Sonra yaxşı ki, işıqlar yandı, biz orada oturduq və maşınımız gəldikdən sonra yəni çıxdıq. Amma çox maraqlı, yəni o təcrübə olmamışdı. Yəni həmişə düşünürdüm ki, filmlərə baxanda görəsən mən qalsam haradasa bir meşədə və yaxud da ki, kənd yerində gedib bir qapını döysəm məni necə qarşılayarlar? Artıq təcrübəniz var. Sizə yəni, çətin təcrübə olmasa növbəti qapını döymək, səhv etmirəmsə. Bu qədər Azərbaycanda bölgələri gəzibsiniz və ən gözəl yerləri gəzirsiniz. Soruşsam ki, Gülgün xanım, Azərbaycanın gördüyünüz qədərincə sizə görə ən gözəl bölgəsi haradır? Hansı cavabı verərdiniz? Düzdür, yəni o suala cavab vermək çox çətindir. Hər bölgəyə getdikcə deyirəm ki, necə olub mən bu bölgədə olmamışam da. Bu daha yaxşıdır. Bu daha yaxşıdır. Amma indiyə kimi... Bir yəni, seçiminiz olsa, bax sizə desələr ki, ancaq ora gedə bilərsən. Haranı seçərsin? Zakatalanı. Niyə? Nədənsə, yəni, mən uşaqlığımdan da daima ora getmişəm. Yəni, qonaq əlaqələrimiz olub, yəni, oranın ev sahibləri ilə. Yəni, insanların münasibətinə görə mi, yoxsa təbiətinə görə mi? Təbiətinə görə, şəhərin müasirliyi, təmizliyi və ən önəmdir. Mənə görə Azərbaycanda olan rayonlardan, yəni, küçələrinin ən gözəl, təmiz, sərgəli olduğu yer Zaqatalı. Yəni, mən bunu uşaqlığımdan deyirəm. Bütün demək olar regionların mərkəzində də olmuşam. Çalışıb həmişə mərkəz yerlərində gəzmişəm, o şəhər mərkəzi deyilən yeri və kənd yerlərində də. Yəni mənə görə Zaqatalı. Səyahət etdiyiniz ərazilərdəki tarixi binalar, abidələr də sizə maraqlıdırmı? Çünki mən rast gəlməmişəm. Məsələn, hansısa bir tarixi abidənə foto paylaşasınız? Yəni mən adətən əvvəllər bu pandemiyadan öncə səyahət elədim, yəni ölkə xarici də olsa, ölkə daxilində olanda, yəni getdiyim yerlər tarixi yerlər olub. Turla getmək maraqlı olur, yoxsa tək getmək? Yəni, turla getmək, mən əvvəllərdə yəni, bu səyahətimə turla getməklə başlamışam və pandemiya dövründə oldu ki, turlar təşkil olmadı, özüm tək səyahət edəsi oldum. Çünki səyahətsiz qalmaq olurdu. Hası daha maraqlıdır? Məncə turla, çünki insanları tanımaq, başqa insanlarla ünsiyyətdə olmaq və mənim digər sahəmlə də əlaqəli olduğuna görə o networking deyilən yəni, məfhum, Yəni, anlayış daha öz sözünü deyir. Bəs bir səyyah özü ilə ən zəruri əşya kimi nələri götürməlidir? Çünki niyə bu sual verirəm? Bəzən ən yaxın bir məsafəyə də qonaq getdiyimiz zaman o qədər əşya götürür ki, bir neçə çamadan. Hər halda səyyah bu qədər bir neçə çamadanı özü ilə uzun məsafələri daşıya bilməz, xüsusən də kənd-kənd gəzirsə. Nələri götürürsünüz üzərinizdə? Yəni, səyahət etmək istəyənlərə nə məsləhət görərdiniz? Hansı zəruri əşyalar götürsünlər? İlk öncə, yəni, əşyaların götürməyə gedəcəyin gündən və necə tip yəni, istirahət etməyinlə, yəni, bağlıdır. Yəni, nələri düşünürsən, nələri planlaşdırsan? Məsələn də, əgər o başqa bir ölkəyə gedəcəksə, yenə də çalışıb minimum götürməlidir. Çünki mən özümdə həmişə maksimum, necə deyirlər, əşya ilə getmişəm və o məndə çətinliklər yaradıb həmişə. Özünüzlə bərabər yükü daşıma olursunuz. Hə, yükü daşıma və bu insana çətinlik yaradır da. Yəni, yüklərdən azad olmaq daha yaxşıdır. Və amma Azərbaycanda gedib bir günlük, iki günlük belə səfərlər edib, gəziriksə dağ kəndlərini və yaxud da dağa gedirsə, yəni mənə görə zəruri olmazsa əşyə. Olmaz hansı əşyalar. Yəni bir geyim mütləq əlavə olmalıdır. Çünki getdiyin an və elə bir situasiya ilə qarşılaşsan ki, yağışa düşə bilərsən. Yəni yağışa, məsələn, ən son turda yağışa düşüb, yəni mən özüm yıxılmışdım deyə palçıqdı. Yəni çox yəni çətin idi və nə yaxşı ki, üzərimdə başqa bir gödəkçə var idi və mən oradan Yəni, bir dəst əlavə paltar. Bir dəst əlavə paltar olmalıdır. Səhiyyə başqa nələri əlavə edir. Və əgər, necə deyim sizə, yəni çəkəcəksənsə ətrafı, telefonun powerbankı mütləq olmalıdır, yəni düşünürəm. Və bir də ki, gedəcəyin yerdə uzun məsafədir.
qida ehtiyatın, yəni ən əsası da su özündən düşünürəm ki, yəni götürməlisən. Yəni ən azı baxır yürüşə, yəni necə bir yürüşə gedirsən, o yəni artıq dəyişir su və bir də ki, çərəzlər. Yəni mən düşünürəm ki, yəni ən əsası, yəni lazım. Bəs tibbi ləvazimatlar, mən misal üçün harasa gedəndə ilk ağlıma gələn spirt, sonra yara bantı, yəni bilmirəm xarakterlə mi olur. Yəni spirt, yəni axır, son dövr, son bir ildə spirt, yəni bizim ayrılmaz. Yəni əşyamız olduğuna əvvəldə, görə. Yəni pandemiyadan əvvəldə harasa gedəndə mütləq çantamda spirt olmadı. Niyə birdən yıxılaram? Dezinfeksiya eləməkdən ötürü. Bəli, siz spirt götürürük, bəli, əlbəttə spirt, yara bandı və yod ən əsası. Bir də bir neçə, yəni dərman ləvazimat ki, hansı ki, yəni olmazsa olmazlardır. Yəni birdən bir situasiyayla rastlaşdın. Hansı dərmanlar? Məsələn baş ağrısı ola bilər. Yəni mədə hə, pozuntusu yaşayırsansa, o alışa bilmirsənsə ondan bağlı dərman ola bilər. Yəni, bir düşünün. Də səyahət etdiyiniz bölgələrin mətbəxi ilə də maraqlanırsınızmı? Və indiyə qədər qarşılaşdığınız ən fərqli yeməyi harda görübsünüz? Yəni indiyə qədər fikirləşirsiniz ki, bax bu yeməyi heç yeməmişdim, Bakıda bişirmirlər, filan ərazidə bişir. Hansı yeməkdir o? Düzü mən onu, yəni bizim Azərbaycanda da olmayacaqdı. Yəni mən Yox, Azərbaycanda. Hə, Azərbaycanda, Azərbaycanda. Yəni hər bölgənin özünün spesifik yeməyi var da. Onu demirəm. Onu... Deyək ki, plov Fərqli plov növləri var. Hər bölgəyə görə daha çox bişirilən plov fərqlidir. Bələ, onu demirəm. Fərqlənir. Amma elə bir xüsusi yemək varmı ki, onu məhz Azərbaycanın filan bölgəsində yeyibsiniz, başqa heç yerdə rast gəlməyibsiniz. Belə bir yemək varmı? Düzü mən rastlaşmamışam. Yəni gedəndə də məsələn cənub bölgəsinə gedəndə, yəni əlbəttə ki, yəni ləvəngini yemədən dönmək olmaz. Bir də keçən dəfə gedəndə Şəkiyə gedəndə pitini yemədən. Hə, Şəkiyə gedəndə pitini mütləq yemək lazımdır. Yəni o gedəndə spesifik yeməkləri, yəni çalışıram ki, o artıq bölgəsəl yeməyi. Hə, bölgəsəl yeməyi, yəni mütləq yeyəndə, yəni bir fərqi var mı sizə bir sual verim. Misal üçün pitini Şəki pitisini Şəkidə yeməklə Şəki pitisini Bakıda yeməyin bir fərqi var mı? Yaxud ləvəngini cənub bölgəsində yeməklə Bakıda yeməyin bir fərqi var mı? Bəli, var. Mən cənubda düzü yəni başqa ev quşlarından birini yemişdim ləvəngisini. Yəni çox dadlı idi. Bakıya gəldik, yəni Bakıda yox idi. Bəli, o fərqlənir yəni də. Biz saxta ləvəngi yeyirik məsələn. Yəni biz əl dadına görə necə deyirlər, dəyişir o hazırlanıb bişirilməsi. Yəni aşbazdan da çox şey asılıdır. Və Hansı bölgədə hansı yeməyi daha yaxşı bişirirlərsə, həqiqətən həmin bölgədə daha dadlı gəlir insana. Hə, o biraz da psixoloji bir bəlkə yəni, məsələdir ki, yəni düşünürsən ki, yəni yo, bu xeyirdə, yəni Bakıda bu dadlı olmaz, gedib Lənkəranda və yaxud da yəni Lerikdə bu yeməyi mütləq yeyir. Amma bir şey deyim ki, yəni Şəkidə mən yediyim bamiyə, yəni Bakıdakı bamiyədən fərqlənir. Fərqlidir. Və ən gözəl şəhər siz haran deyərsiz? Azərbaycanda. Azərbaycanda. Yəni mən Gəncəni deyəcəm. Düzdür, belə bir ayrı seçkilik olmamalıdır. Vətənin bəli, hər nöqtəsi vətəndir. Hər şəhəri, hər kəndi vətəndir. Vətənin sevirik hədsiz. Bəli. Amma bütün halda Gəncəliyəm və mənə görə dünyada nömrə bir şəhər Gəncədir. Bəs sizin üçün? Yəni Bakı mən şəhər olaraq mı, yoxsa region olaraq? Şəhər olaraq. Şəhər olaraq, yəni bu dəqiqə mən yəni gedib gördüklərimdən deyə bilərəm. Yəni özüm o bölgədən deyiləm. Həmişə də amma o bölgəni paylaşanda nədənsə məni elə sandılar ki, yəni mən o regiondanam. Yəni mənə görə gedib yaşaya biləcəyim yer Qəbələ ola bilər. Gülgün xanım, kifayət qədər təcrübəniz var. Yaxşı olardı ki, siz bir məlumat kitabçası hazırlayasınız. Yerli turistlər üçün bir bələdçi olsun. Çünki hansı bölgəyə gedəndə hansı çətinliyiniz ola bilər, nələrlə üzləşə bilərsiniz, çətinlik olduğunuz vaxt bu problemdən necə çıxa bilərsiniz, belə bir məlumat kitabçası olsa daha yaxşı olar, hər halda sizdən gözləyirik. İnşallah. Gəlinizə görə təşəkkür edirəm, çox sağ olun. Əziz tamaşaçılar, sizinlə də sağollaşırıq, sağ olun, sağlıqla qalın.